Türkiye'li məşhur aktör Metin Çekmez 76 yaşında dünyasını dəyişib. Oxu 24.com Qafqaz Info'ya istinadən xəbər verir ki, bu barədə məlumatı Hürriyet yayıb. Qeyd olunub ki, Çekmez bugün səhər saatlarında Aydın'da malicə aldığı bir xəstəxanada vəfat edib. Bildirilib ki, teatr, film və seriallarda rol alan məşhur aktör bir müddətdir xərçəng xəstəliyindən malicə alıb. Qeyd edək ki, teatr karyerasında 1962-ci ildə başlayan Metin Çekmez 1001 Gecə adını Feriha Qoydum və s. çox sayda film və seriallarda çəkilib. Türkiyə əskərlərinin Əfqanistandan çıxarılması mərhələsi yekunlaşır. Yeniyavaz.com Türkiyə mətbuatına istinadən xəbər verir ki, xarici qüvvələrin ölkədən çıxarılması üçün Taliban tərəfindən 31 avqusta qədər verilən müddətin bitməsinə təxminən bir həftə qalmış Türkiyə əskərlərinin təxliyəsinə başlayıb. İndiyə qədər təxminən 500 Türk hərbiçisinin ölkəyə geri qaytarıldığı bildirilib.